Salam değerli məsləhətçilər, sizinlə mən Könül Məmmədova. Bugünləri sizə fabrik saatında olan 75% endirimlər haqqında məlumat vermək istəyirəm. Bunun üçün daxil oluruq şəxsi kabinetimizə və aşağıda görürsünüz ki, səbət işarəsi var. Bu səbət işarəsinə basırıq və ofisi seçdikdən sonra görürsünüz burada belə bir lupa işarəsi var. Lupa işarəsinə basırıq və hər hansı bir məhsulu əlavə edirik səbətimizə. 30-119 məsələ mən əlavə edirəm. Plitə və sobaların təmizləyicisi. Və bunu səbətə əlavə etdikdən sonra səbətə əlavə edirəm və davam edirəm. Əlavə etdim və aşağıda davam et düyməsi var. Davam et düyməsinə basıram. Və beləcə mən səbətimə daxil oluram. Burada görürsünüz endirimli satış aksiyaları yazılıb. İndirimli satış aksiyalarına basıb 75% endirimlərə baxa bilirik. Və görürsünüz ki, burada yazılıb ki, hər məhsuldan 100 ədəd yəni ən çox sifariş yerləşdirə bilərik. Yəni cəmi 100 ədəd sifariş yerləşdirə bilərik və məhsullara baxırıq. Bu gördüyünüz məhsulun qiymətidir. 75% endirimlə. Bu isə balıdır. Hansı məhsulu istəyirsiniz səbətə əlavə etmək üçün? Görürsünüz bu səbət işarəsinə basırıq. Məsəl üçün mən bu gündüz görəcək üçün üst kremini 55% 55 plusdur. Sayı artırmaq istəsək plusa basırıq. Minusa basıb azaldırıq. Belə azaldırıq. Və gördüyünüz bu məhsulları 75% endirimlə ala bilərsiniz. Çox qəşəng endirimlərdir. Bunların hamısından alıb istifadə etmək olar. Saç tökülməsinin qarşısına alır, sıxlığını artırır. Aktivator maska balzam 5 manat 75 qəpiyə düşüb. Balı da gözəldir 3.48. Ağız boşluğu üçün sprey 4.79-a düşüb. Ən çox xoşladığım burada məhsul kişilər üçün parfüm suyudur. Biosi'dən La Liberté 17.99'da qiyməti 10 bal verir. 10.90 yay üçün SPF kremləri alıb indən saxlaya bilərsiniz. Ayaq kremləridir. Təraş üçün, depilasiya üçün yağdır. Baxın, depilasiya zolaqları. Bu məhsul görürsünüz. Yarım litr sulu maya sabun. 4 manat 79 qəpiyə düşüb, halbuki biz onu həmişə 7 manatdan baha almışıq. Vanna köpükləridir, sabunlardır, duş geli 2.39-a görürsünüz, sərfəli qiymətdir, əl işi sabunları 3.19 təbii ingredientlərə malikdir, duz qabı və bu parfümlər də gözəl endirimlədir, 7.19, 2.18 bal verir və ən yaxşısı görürsünüz, bax budur, bu ətir. Qızıl gül ətirlidir. 7.99-da bal verir. Və gözəl də endirimli dodaq boyalarımız var. Dodaq parlatıcıları, dodaq boyaları. Hamısı endirimdədir. Bu 75% endirimlərdən istifadə edin. Həm müştərilərimizin qiyməti qane eləyəcək, həm özünüzü. Həm də 20% endirimdən sonradır bu. Həm 75, həm 20%-dən 4.79-a düşür bu. Dodaq boyaları və sərfəlidir. Bunları alıb, yəni məsləhətçilərə göstərə bilərsiniz. Məsləhətçi deyirəm, müştərilərimizə ən, baxın burada, ən möhtəşəm indirim qaş üçün markerlərdir. Bu markerləri biz həmişə 15 manat alırıq. Burada isə 7-19-a düşür. Balı da sərfəlidir, 4-36. İki rəngi var, 53-96 və 53-97. Göz karandaşları da endirimdədir. Bu tuş Click and Go 57-67 artikullu 7 manat 19 qəpiyə düşüb. Yəni çox sərfəli qiymətdir. Baxın maskaya, oksigenli maska 57-99 olan artikullu 15-83-ə üz üçün qızılı gümüşü maska 6-47-yə cavanlıq effekti verir. Maya göz kölgələri indirimdədir. Sonra kirşanlar, baxın, 14-39-a düşüb. Şarikli highlighter deyil, cəhli
deyirlər də, deyirlər, cəhli kirşanlar, rumiyanı deyək. Bir de kokoslu skrab da çok mühteşemdi. Bak bunu alın, özünüz istifadə edin. Üzünüzə istifadə etdikdə keyfiyyətini görəcəksiniz. Həm yüngül teksturası var, həm üzü təmizləyir, qırışıqların qarşısını alır, həm üzü nəmləndirir. Yəni, mühtəşəm bir məhsuldur, alıb istifadə edə bilərsiniz. Bu tatuajları isə 3,59-a gəlib dırnaq üçündür və bunlar hal-hazırda saytda 7 manatdan daha çox da qiyməti. Burada isə 3,59-a gəlib 1 bal da verir. Bir de bu Japon şampunları çok güzel şampunlardı. 77-21 artikullu 7-19'a düşüb. Kıymetli saç için maskalar. Bakın bu vulkanik külden istehsal olunur. Arisu düğü ekstraktıyla 77-30 artikullu. Bütün saç tipleri için məhsullar kamelyalı. Bunlar hamısı Japon texnologiyasından istehsal olunan məhsullardır. Bu isə Biosi seriyasındandır. Təmizləmək üçündür. Səthləri təmizləmək. Duş gellərimiz də endirimdədir. Ağız boşluğu üçün spreylər. Şampunlarımız Expert seriyasından. Üz masajoru 15,83-ə. Halbuki biz bunu 45 manata alırdıq. 45 manat ara, 15 manat 83 qəpiyə ara. Və antibakteriyal saxlama qabları endirimə düşüb. Bunlar da indirimlidir. Bunlardan da ala bilərsiniz. Bu isə uşaq oyuncağıdır. Əsəb sakitləşdirmək üçün squish deyirlər buna. Əsəb sakitləşdirici. Baxın, bundan biri de antistres görsünüz. Əsəb sakitləşdirici. 9191 artikulu 75% indirimlerden alın. İstifadə edin. Təkcə 75% indirimdən kifayətlənməyib şirkət. Həm də bu oxa basıb qayıdırsınız. Həm də burada Biosis şirkətinin məhsullarına da, Biosis də Fransanın məhsullarıdır. Fabrik şirkəti Fransa məhsullar şirkətini alıb və heç bir şirkət belə bir imzaya qol çəkmir ki, böyük bir şirkəti alsın. Bu da Biosis şirkətindən alıb birləşib və Biosis'in Fransa istehsalı məhsulları indirimdədir hal-hazırda. Bu məhsulu alıb istifadə edən başqa diş pastası istifadə etməyəcək. Çünki o qədər keyfiyyətlidir, o qədər gözəldir bu. Elə insanlar var ki, öz büstlərini möhkəmləndirmək istəyir. Onlar üçün mükəmməl bir vasitədir. Antiselülit effektli kremlər, lifting, qammaj bədən üçün və ən yaxşısı da bu. Baxın, bu xınaları biz alırdıq 9 manat neçə qəpiyə. İndi alırıq 4,79-a. Balı da 1,45. Fransanın istehsalıdır. Oy, harasa getdim. Aha. Fransa istehsalıdır, amma Hindistan xanasıdır. Bu isə bədən bürüməsidir. Maska Biotvania 2404. Bədəndə olan duzları əridir. Həm də bunun tərkibində dəniz ilbizi var. İlbizin tərkibi dəniz duzu var. Fikus ekstraktı var. Bədəndə olan selülitin də qarşısını alır. Apelsin dərini yox eləyir. Bu isə duş gelləridir Fransanın. Ondan da istifadə eləyə bilərsiniz. Əl kremi də var, baxın. Bak, bu şampunudur, bu əl kremidir. Burada kodları da yazılıb. Hamısı da endirimdədir. Və duş kremi də var. Bir de diş pastaları və ən xoşuma gələn, mən bunu nəvəm almışam. Fransanındır. Körpələr üçün şampun, göz yaşsız. Şimdi bizdeki duş geli 5101 ve 5104. Təmiz Fransa məhsuludur. Alıb istifadə edin. Mütləq səbətə yığdıqdan sonra məhsulları tətbiq et düyməsini basmaq lazım. Tətbiq et düyməsini basmasanız sizin səbətə yığdığınız məhsullar səbətdən itəcək. Hər birinizə uğurlar arzulayıram. Xoş alış-veriş və bol şans, bol ruzi bərəkət.